Selamünaleyküm, hepinizi hoş gördük. Yeni bir videomuzda sizlerle birlikteyiz. Videomuza başlamazdan önce sizlerden xahişim kanalımıza abone olmağı, videolarımızı beğenip paylaşmağı, öz fikirlerinizi bizimle bölüşmeyi unutmayın. Herkese dəstəyi için teşekkür ederim. Artıq yanvar ayının ilk həftəsindəyik. Biz keçilərin içinə təkəni sentyabr ayının ilk həftəsində qatdığımızı nəzərə alsaq, yanvar ayının son həftəsi, fevralın ilk həftələrində heyvanlarımız bala verməlidir. Ona görə də bu günləri istədim həmin bu dövrdə, yəni bala verməyə təqribən bir ay yarım, 2 ay qalmışdan biz heyvanların baxımından nələrə diqqət etməliyik, yemlənməsi necə olmalıdır, bu nə üçün vacibdir, bununla bağlı danışam. Amma ondan öncə istəyirəm sizə bir ümumi məlumat verim. Uzun müddət idi bu tövləmizin hazırlanmasına məşğul olduğumuza görə biraz videolarımız daha az olurdu, baş qarışıq idi. Artıq tövləmiz hazırdır, şükür Allaha. Bu heyvanlarımızın yeni tövləsidir. Gördüyünüz kimi yer daha genişdir, heyvanlarımız daha rahat yemlərini yeyə bilirlər. Hal-hazırda heyvanlara yem vermişik, yem yeyirlər. Heyvanların ayağının altı ızqara sistemidir. Yəni taxta eləmişik. Bunun müsbət tərəfi odur ki, heyvanın altı quru olur. Biz keçi təmizliyinə çox həssas olan heyvandır. Yəni quru yerdə yatmaq xoşlayır. Qoyun kimi deyil yəni. Qoyunla müqayisədə keçi təmizliyə çox həssasdır. Plus da belə olduğu halda heyvanın altı hər zaman quru olur. Heyvanın altını hər gün təmizləmək məcburiyyətində qalmırsınız. Bunun dərinliyinə görə, yəni biz 30-35 sm elədik ilk başda. Onu daha da çox eləmək olar. Ona görə məsələn bir də heyvanın nə qədər içəridə qaldığından asılı olaraq hardasa 2 aya, 3 aydan bir onu qaldırıb təmizləmək olur. Daha dərin eləsəz, daha uzun müddətə dolar və il ərzində 2 dəfə uzaqbaşı onu təmizləyərsiniz. Bu da ümumi iş gücünü azaltmış olur. Yəni işə sərf olunan vaxtı azaltmış olur. İşi asanlaşdırmış olur. Ona görə bunu elədik. Bu tövlədə burada görürsünüz, bizim keçən ilki dişi çəpişlərimizdir. Damazlıq saxladığımız çəpişlərdir. Sağlıq olsun, bunlara da vaxtı çatanda təkə qatasıyıq. Hələ ki var bir 2 aydan sonra təqribən bunlara bir təkə qatmalı, hətta 3 aydan sonra bunlara təkə qatmağı planlaşdırırıq. Çünki bunlar hazırda 11 aylıqlar, 12 ayına keçiblər. 14 ay, 15 ayına keçəndə bunlara təkə qatasıyıq Allahın izni ilə, inşallah. Burada bunların yeri ayrıdır. Bir neçə dənə erkək çəpişimiz var, hansı ki bordaq şəraitində qalırlar, ətlikdirlər, onların yeri ayrıdır. Təkəmiz üçün ayrıca yeri var. Burada ümumi keçilərin yeri deyil. Bəzi keçilərimiz var ki, ya nəsə problemi var ayağında, ya gözündə, onlar üçün ayrıca yer var. Buradakı yerimiz geniş olduğuna görə daha rahat, heyvanlarımız daha rahat ola bilir. Burada təkəmiz üçün ayrıca bir yer var. Təkəni ildə bir dəfə qatır keçinsinə. Ona görə bunu bağlamışıq burada. Həm biraz adamı vurur, həm də açıq olduqda buradan çıxma ehtimal da var. Heyvanlarla rahat edirlər. Ona görə bunu bağlı qalmaq daha məsləhətdir. Bizim hələf təkəsi bu il bu təkədən olasıdır. Bütün balalar inşallah sağlıq, salamatçılıq olsun. Ümumi olaraq tövlə ilə bağlı bu məlumatı vermək istədim. Bu ızqara sistemi məsləhətdir yəni. Kimin imkanı varsa bu şəkildə eləsə işini rahatlaşdırmış olar, asanlaşdırmış olar. Gələk əsas məsələyə, nəyə görə son 2 ayda, son 45-50 gündə heyvanlara yaxşı baxmalıyıq. Məsələn, biz doğum yanvar sonu olası, dekabr ayının ortasından artıq heyvanlara yem verməyə başladıq. Bu dəqiqə heyvanlara gündə 2 dəfə yem veririk. Orta hesabla bir heyvana 500-550 qram qüvvəli yem veririk. Onunla bərabər də heyvanlar gündə bir 2 saat, 3 saat çıxıb çöldə hava imkan verdikcə otlayır. Oradan qarınlarını doyururlar. Plus da gecələr heyvanlara biz yonca otu veririk. Yəni həm heyvanlara qaba yem veririk,
Yəni ot həm də qüvvəli yem veririk yem. Bu nə üçün vacibdir? Bizə bunun faydası nədir? Və bunu verməklə biz nə əldə edirik? Niyə eləməliyik? Onunla bağlı danışmaq istəyirəm. Demək, ən birinci nə üçün vacibdir? Ən birincisi, boğaz heyvanı, yəni qarnında bala olan heyvanın, qarnındakı balanın inkişafının əsas mərhələsi son 45-50 gündə olur. Yəni, bir çəpiş doğum çəkisinin 70%-ni həmin dövrdə alır. Bu da deməkdir ki, biz heyvana həmin dövrdə nə qədər yaxşı baxarıqsa, onun doğacağı bala o qədər sağlam olasıdır, o qədər çəkili olasıdır, doğru çəkidə doğulasıdır. Bu birinci məsələ. İkinci məsələ, el arasında buna yelim gətirmə deyirlər, yəni heyvanın süd vəzinin inkişafı. Heyvanın süd vəzinin inkişafı həmin dövrdə baş verir. Son 45-50 gündə inkişaf edir. Bir heyvanın da süd vəzi nə qədər yaxşı inkişaf edərsə, nə qədər çox böyüyərsə, onun süd verimi də o qədər çox olasıdır. Südü yaxşı olan bir heyvan həm balasını yaxşı qidalandırasıdır, doğru çəkidə doğulan bir bala doğru miqdarda süd alarsa, həmin çəpiş daha sağlam olasıdır, daha yaxşı inkişaf eləyəsidir, daha məhsuldar olasıdır. Plus da heyvandan əgər siz südündən də istifadə eləyəsinizsə, növbəti mövsümdə daha səmərəli olasıdır, daha məhsuldar olasıdır. Bu ikinci məsələ. Üçüncü bir məsələ nədir? Anadan olan bir çəpişin sağlam olması üçün, ümumiyyətlə yaşaması üçün ən vacib maddə nədir? Anasından qəbul eləyəcəyi ağız südü, buna el arasında bulama da deyirlər. Yəni keçinin doğumdan sonra ilk 24 saat ərzində verdiyi südə deyilir. Buna bulama deyirlər. Bu bulama vasitəsindən bala anadan bütün xəstəliklərə qarşı olan antikorları almış olur. Yəni bala anadan olanda onun heç bir xəstəliyə qarşı immuniteti yoxdur, bədənində heç bir antikor yoxdur. Həmin antikoru anadan qəbul eləyəcəyi həmin o bulama ilə alır. Və baxımı yaxşı olan heyvanın bulaması da, yəni yelin gətirdiyinə görə bulama miqdarı da daha çox olur. Bu da sizin çəpişin xəstəliklərə qarşı daha sağlam olmasına, daha immunitetli olmasına gətirib çıxarır. Yəni bu da çox vacibdir. Çünki yem verilməyən bir heyvan, canı zəif olan bir heyvan bulama olmayasıdır və o çəpiş bulama qəbul eləməyən bir çəpişində həyatda qalma şansı belə çox azdır. Demək olar ki, yox kimi bir şeydir. Buna görə də bu vacib bir məsələdir. Bu üçüncü məsələ. Dördüncü bir məsələdən əvvəl sizə nəyi göstərim? Bu bizim termometrdir damlıqdakı temperaturu nəzarət üçün. Hal-hazırda temperatur təqribən 17 dərəcədir. Bu səhərə yaxın biraz daha aşağı düşür. Amma heyvanın qarnı tox olduqdan sonra, heyvana yaxşı yem verildikdən sonra soyuqdan o qədər də qorxan bir heyvan deyil keçir. 10 dərəcə, yəni çöldəki temperaturla içəridəki temperaturun fərqi 10 dərəcə olarsa, 10-15 dərəcə olmağı yetərlidir. Yəni çöldə 0 dərəcəsə, içəridə 10-15 dərəcə arası bir temperatur varsa, bu keçi üçün çox idealdır. Yəni əsas odur ki, dam havalı olsun, keçinin yatdığı yer quru olsun, hava təmiz olsun, içəridə həmin o amonyak qoxusu olmasın. Heç bir qorxusu yoxdur. Soyuqdan heyvana heç bir zərər gəlməz. Digər bir məsələ nədir? Heyvana niyə yem veririk? Canı zəif olan bir heyvan, yəni çəkisi yerində olmayan, qidalanması yerində olmayan bir heyvanın, arıq bir heyvanın doğumu çox çətin olur. Doğumu çətin olanda da balanın doğum ərzində ölmə ehtimalı da daha çoxdur. Yəni bir bala da 5 ay gözləyəsən, gəlib doğumda bir balanın ölməsi, bu həm insanı həvəsdən salır, həm də ki, təsərrüfat sahibinə çox ciddi zərərdir. Çünki həmin bəlkə də adam heç südündən istifadə eləmir, bütün gəliri həmin o baladandır. O bala da öldükdən sonra həmin boşa getmiş olur. Buna görə də bizim heyvana son 45-50 gündə çəkəcəyimiz xərc bəlkə də bir heyvan başı ortalama 20-25 manat olar. Amma
Onu eləmədikdə itirdiyimiz daha çox olur. Ona görə də çox vacibdir. Görürsüz, Alazda heyvanlarımızın qabağında duz var. Axırda yonca otunu doğrayıb vermişik, artıq gecədir. Səhərə qədər bu otu təmizləyib qutarasıdırlar. Yəni, baxım düzgün olmalıdır ki, heyvanın da inkişafı düzgün olsun. Yəni, sağlamlığı yerində olsun. Qarnı tox olan bir heyvan daha sağlam olasıdır, daha stresdən uzaq olasıdır. Yəni, aclıq da heyvana bir stres verir. Bu da onun xəstələrə qarşı da zəif olmağını gətirib çıxarır. Bir başqa məsələ, heyvan öz balasını qarnında inkişaf üçün öz canından sərf eləyəsidir. Yəni, hətta bala verəndən sonra da o balanı saxlamaq üçün ehtiyac olan südü öz canı hesabına ortaya çıxarır. Canı zəif olan bir heyvan bala verdikdən sonra da bunu təsərrüfat sahibləri müşahidə eləmiş olarlar. Heyvan bala verəndən sonra həmin prosesdə bala vermədə enerji itirdiyinə görə, qan itirdiyinə görə, çox stresli bir prosesdən keçdiyinə görə heyvan bala verəndən bir ay sonra ciddi şəkildə zəifləyir. Çünki bədən özünü bərpa eləyir, bədəndə bütün orqanların yeri dəyişmiş olur boğazlıq dövründə. Bunun bərpası zamanı heyvan ciddi şəkildə çəkildir, zəifləyir. Zəif olan bir heyvanda bu prosesdən keçəndə əksər vaxtı ya südünü qurudur, ya heyvan ümumiyyətcə yerindən qalxa bilmir, çox zəifləyir, bəzən heyvan gəlib ölümünə də gətirib çıxara bilər. Bu da yenə çox ciddi bir fəsaddır. Bir təsərrüfat sahibi üçün çox ciddi bir problemdir. Ona görə son 45-50 gündə heyvana yem verilməyi çox vacib bir məsələdir. Demək olar ki, ən kritik məsələlərdən biri. Yəni, bu saydığım səbəblərə görə heyvana son 45-50 gündə yem verməlidir. Və yaxud dedim, biz hal-hazırda bir keçiyə ortalama 500-550 qram yem veririk. Ay ərzində bu təqribən bir 20 kilo yem edir. Yəni, yemin bir kilosu da 50 qəpikdən götürsək 10 manatdır. Yəni, 2 ayda bir heyvana 20 manat siz xərc çəkərsiniz qüvvəli yem olaraq. Amma bunun sizə gətirisi çox yuxarı olasınız. Buna görə bu çox vacibdir. Ümumi olaraq bu qədər. Burada da baxın, bizim bayaq dediyim kimi dişi çəpişlər və bunların çəpişlərimizin balacadırlar. Məsələn, bu qaranın bunda 3 gen var. Bunun atası təmiz Mursianadır, anası Sanan Hələf Mələzidir, özü də 3 genin birləşməsidir. Yəni. Digər çəpişlərimizin də əksəriyyətinin atası Mursiana olduğuna görə balacadır. Çünki Mursiana cinsi balacadır. Burada bizim Mursiana keçimiz var, bunu ayırmışıq. Bunu ayağa axsadığına görə heyvanlar vururlar, bunu ayrı salmışıq. Bu Hələf Sanan Mələzi keçimizində gözündə problem var. Ona görə də bunu ayrı saxlayırıq. Bunu da döyürlər. Keçidə belə bir xüsusiyyət var. Birində bir balaca nasazlıq oldu mu, onu döyüb öldürəsidirlər. Yəni. Şükür Allaha bu il damımız daha genişdir. Ona görə belə bir ayrı yerdə düzəldə bilmişik. Digər keçilər də burada artıq dalaşa-dalaşa, barışa-barışa yaşayırlar. Bir-iki dənə keçi var ki, onları böyük ehtimal ki, başından bağlayasıyıq. Çünki onlar hegemondurlar, imkan vermirlər heyvanlara. Biri bu ağdır, bir də onun yanındakı sarı. Əsas bu ağ daha şeydir, sarının ayağında problem var deyə hələ çox quşuluqluq eləmir. Amma bu ağ bu heyvanlara zülüm edir, yəni bunu bağlayasıyıq artıq başından. Ümumi olaraq bu qədər. İnşallah növbəti videolarda görüşərik. Allah hər kəsin əziyyətinin qarşılığını versin. Allah hər kəsin təsərrüfatını bədnəzərdən qorusun. Allah amanında.